İndi isə sıra gəlib çatdı anonsunu etdiyimiz xəbərə. Bərdədə cadavarlar kəndə hücum edib. Fərdi təsərrüfatda olan qoyunların çoxu tələf olub. Yırtıcıların hücumuna məruz qalan kəndin sakinləri narahatlıq içindədir. Sakinlər deyirlər ki, təkcə malqara deyil, özləri də təhlükədədir. Hadisə rayonun Çələbilər kəndində qeyd alınıb. Kənd ərazisində məskunlaşan Ağdam rayon sakini Vüqar Əhmədova məxsus təsərrüfata hücum edən canavarlar qoyunları parçalayıb. Bir gecə canavarlar hücum edib arxaca. 30-a yaxın qoyunumuzu öldürüb, 30 atanda yaralayıb, 15-i də itibdi. 120 qoyundan elə bir 5-10 dənəsi qalıb ancaq bilə. Hamısı məhv edib qoyub ora. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin Bərdə rayon şöbəsinin baytar həkimləri hadisə yerinə baxış keçirib, yaralı heyvanlar nəzarətə götürülüb. Tələf olmuş heyvanlar ərazidən çıxarılaraq yandırılıb, ərazi isə dezinfeksiya olunub. Emin Babayev, Fərvin İsmailova, Space Xəbər, Bərdə.